Allez, bye. Çok çetindi Ali Bey. Ben bilmem sizi bu cür görmek. Ben böyle başa düşürüm ki zor tedbir edilir. Ama toxtuyun Sevinç Hanım, azadlık kurbanlar tələb edir. Mən sizin efirinizdən demişdim ki, bu millətin azadlığı üçün canım fəda. Mən az qalmışdım bir neçə saniyədə əgər. Məni boğmaqda davam eləsəydilər, yəqin ki, elə doğrudan da fəda olacaqdım. Eşidə bilirsiniz mən? Bəli, eşidirik, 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 bəli. Bəli, məni deməli, ümid edirəm ki, necə həbs olunduğumu görüb xalqımız. Sonra məni ayrıca bir polis avtobusuna mindirdilər və orada olan elə şərait yaratmadılar ki, mən bu adamları sayım, görüm. 6-7 nəfər Çeviş polis alayının əməkdaşı məni dərhal avtobusda yerə yıxdı, qoluma qandallar vurdu və döyməyə başladılar. Çox pis şəkildə döyüb işgəncə verirdilər. Fakti o döymək deyildi. Bir neçə dəfə dedim ki, bu artıq döymək deyil, öldürməkdir. Çünki 6-7 nəfər adam qolu bağlı, yerə uzadılmış adamı təpikləyir, dizi ilə vurur, yumruqla vurur, bilmirəm, görmürəm onları mən. Yerə uzadılmışam. Bütün yerlərdən, daxil orqanlarımla, başımla çox sayılı zərbələr və bunun hamısını kamera qabağında deyirlər. Ölkədə hansısa manyak var. O manyak tapışırıb bu adamlara. Kimdir ki, polis əməkdaşı Əlikərimlini, müxalifət liderini bu şəkildə döysün və onu kameraya alsın. Təbii ki, ona göstəriş veriblər. Hesabatlılıq üçün kamera qarşısında döyürlər, işgəncə verirlər, təhqir edirlər və tələb edirlər ki, daha xalqı mübarizəyə qaldırma, daha insanları mübarizəyə səsləmə. Tələblər mənə bundan ibarətdir. Şəhərdə bir xeyli fırlatdılar. Demək... Yəni, bu, Əli bəy, yəni bu döymə harada baş verdi? Elə... Avtobusun içində. Elə avtobusun içərisində. Bəli, bəli, avtobusun içində. Tək mənəm bu adamlardır, qolum bağlı, avtobusun poluna uzadıblar və hərəsi bir tərəfdən döyürlər, gah vəziyyətini dəyişirlər, deməli, o tərəflər başqa tərəfdən də döyü vururlar və hamısını da kameraya alırlar. Başımın tükündən qaldırıb harasa başımı çırpıb, çəkirlər. İlham Əliyevə göstərmək üçün. İlhamın sifarişini yerinə yetirdik deyə göstərmək üçün. Sərasər işgəncələr. Və bir müddət fasilə oldu. Təzədən ikinci round başlandı. İkinci round da həmin qaydadan. Sonra... Yəni o da avtobusun içərisində idi. İkinci raundda avtobusun içində, üçüncü raundda oldu. Gətirdilər məni Xətai polis idarəsinə. Burada vanna otağı kimi yeri kafelli bir otağa saldılar. Yenidən tələb elədilər ki, çəkiliş olacaq və sən bu dəfə artıq söz verməlisən ki, artıq mübarizədən əl çəkirsən, artıq hökumətə qarşı mübarizəyə xalqı səsləməyəcəksən. Və bu barədə açıqlama verməlisən. Mən dedim, öldürün. Və başlandı yenə. Təsəvvür edin, sonradan adam çağırdılar. Orada o vanna otağının qanını təmizləməkdən ötürü. O həddə qədər, o həddə qədər. Və açıqı, deyim ki, təbii ki, döyülmək deyil insani səviyyədə. Bəlkə üst-üstə saat yarım. 6-7 adam tərəfindən döyülmək əlbəttə çox əzablı bir şeydir. Amma açılı mənə həyatıma təhlükəni boğulma yarattı. Mən biləm, burada yeri də qalıb. Bax, buradan deməli təpiyi qoyublar və tələb edirlər ki, biz deyəni deməlisən. Və
və yerə sıxıb orada təpiklə ayaqlarımı tutub, bir neçə nəfər arxadan ayaqlarımı, bədənimi tutub, bir nəfər də ayağı ilə boğazımdan sıxır, nəfəsim kəsilir. Deyirəm ki, mən ölə bilərəm, ölsəm sizə yaxşı olmayacaq, öldürmək qərarı var sizin. Gördüm, artıq danışa bilmirəm, bir neçə dəfə imkan tapıb toparlandım, dedim ki, artıq öldürürsünüz məni. Və bir neçə dəfə də toparlanıb, dedim ki, mən erməni əsirliyindəyəm, Xocalıda özümü hiss edirəm, mənə erməni əsirliyindəki soydaşlarımızın yaşadığını yaşatdınız. Yəni, orada açılın, uzun bir diyaloq üçün imkan da yoxdur. Amma mən ancaq onu danışdım ki, bunların kamerasının qarşısında öldürün məni dedim. Dedim ki, mən erməni əsirliyindəyəm. Dedim ki, bu artıq döymək yox, adam öldürməkdir. Allahıma çox şükür edirəm ki, mənə güc verdi. Bu ağır imtihandan keçə bildim. Min şükür Allahıma. Millətimin halal xoş olsun. Millətim üçün verilmiş bir qurbandır. Mən zatən canı könüldən demişdim ki, canın fəda bu millətə azadlıq qurbanlar tələb edir. Azadlıq üçün hər birimiz qurbanlar verməliyik. Bu mənim daha bir və ən böyük qurbanım oldu. Faktiki həyatımla sınava çəkildi. Elə bir məqam oldu ki, özləri qorxdular ki, artıq mənim ürəyim dözmədi. Yəqin ki, mən daha ayılmayacam. Köynəyimi, maykamı cırıb çıxartdılar əynindən. Avtobusda olan bütün suları tökdülər üstümə, mənə su verdilər və özləri kömək edib məni özümə gətirdilər. Burasında deyim. Amma Xətai polis idarəsində heç bir qeyri-qanlı münasibət görmədim. Elə bil ki, əsirlikdən qayıtmışdım. Təbii, orada da azad deyildim. Amma orada sanki əsirlikdən artıq qayıtmışdım, çıxmışdım. Orada mənim durumumu gördülər və yəqin ki, məsuliyyət hiss elədilər. Xətai rayon polis idarəsinin rəisinin iştirakı ilə məni mərkəzi Daxili İşlər Nazirliyinin mərkəzi hospitalına apardılar. Rentgen və başqa müayinələrdən keçirdilər. Dediklərinə görə sınıqlarım yoxdur. Mən onurğa, döş hissədə onurğa və qabırğamda sınıqlardan şübhələnirdim. Dedilər, sınıqlar yoxdur onların dediyinə görə. Mən yenə həkimə müraciət edəcəm. Daxili orqanlarımı vurublar, amma onlar dedilər ki, heç birində partlamaq və həyata təhlükə yaradacaq bir şey yoxdur, əzikdir. Və bir neçə həftə, 3 həftəyə qədər bu əziklərin rehabilitasiyası davam edəcək. Başımda gördüyünüz kimi altı diş qoyublar və ən çox xəsarəti başımdan almışam. Başımı müxtəlif yerlərə vurublar, təpiklə vurublar, yerə vurublar, avtobusa vurublar. Başımdan çox xəsarətlər almışam. Amma bir yer partlayıb, bir yer partlayıb, ora altı dişiş qoydular. Və sonra da gəlib evimin yaxınlığında, evimə qədər gətirmədilər, evimin yaxınlığında məni buraxdılar. Yaxın məsafə idi, amma mənə gəlmək çətin idi. Mən orada da mənə yeriməkdə kömək edirdilər. Xəstəxanada isə ümumiyyətlə bu xərək gətirdi həkimlər ki, bu adamı belə qolundan tutub aparmaq əlavə əziyyət verir. Ona görə sağ olsunlar, onlar xərək gətirdilər, məni müayinələrə xərəkdə apardılar. Mən evimin 300-400 metrliyində buraxıldığım küçədə bir taksi tapdım. Oradan gəldim evimə. Mənim tarixçəm bu qədər. Heç nədən bugündən xəbərim yoxdur təbii ki, necə baş verib. Qısaca elə evə girən kimi mətbuatla da əlaqəm olmayıb. Sizinlə danışıram Sevinç xanım. Amma elə dərhal zənglər oldu. Evdən məlumatlar aldım. Bilirəm ki, bütün görülən tədbirlərə baxmayaraq, bir neçə min nəfər, bəlkə də 10 minlər, mən dəqiq bilmirəm onu, siz yaxşı bilirsiniz, mən bundan sonra baxacam. İnsanlar çıxıb meydanlara, hökumət çox böyük bir şok yaşadı, hökumət bunun hamısını qorxusundan elədi.
mən onlara artıq sonradan orada danışmaq imkanım yox idi açıqı. Sonradan polis idarəsində izah edirdim ki, mənə qarşı etdiyinizin hansı rasional bir məqsəd ola bilər. Əli Kərimli bütün xalq qarşısında deyib ki, mən həyatımı qurban vermişəm. Ölümü hazır olandan sonra yerdə qalanlar artıq önəmli olsa da ikinci dərəcəlidir. Və bunu dünya görəcək, Azərbaycan xalqı görəcək, rejim dünyada biabır olacaq, Azərbaycan xalqının qəzəbi artacaq. Siz ümumiyyətlə ağılla mı idarə olunursunuz? Mən bu barədə də fikirlərimi bölüşdüm. Buradan da əslində ünvanlayıram bunu şəxsən İlham Əliyevə. Və bugünkü bu barbarlığı təşkil edən hər bir şəxsə. Amma əziz həmvətənlər, sizə də bir neçə kəlmə deyim. Yəqin ki, mən indi əvvəlki zamanlardakı kimi saatlarla burada qalmaq biraz çətin olar. Mən siz davam edərsiniz. Hərçənd ki, hələ bir müddət qala bilərəm. Deməli, bir neçə vacib mesajlarım var. Biri ondan ibarətdir ki, baxın, məni hal-hazırda əhatə edən qisas silsiləsi mübarizə əzmidir. Bunu açıq demək istəyirəm. Mən şəxsən özüm üçün və şəxsən mənə olan bu heyvani münasibət üçün mübarizə aparıram. Mən həyatımı tam açıq könüllə bunu deyirəm ki, xalqımın azad olması üçün, ədalətə qovuşması üçün tam belə hesab edin ki, fəda eləməyə hazıram. Başqa bir həyat düşünmürəm özüm üçün və inanıram ki, Azərbaycan xalqı buna nail olacaq. Və sizi əmin edirəm ki, canımda can varkən mən sizlə bir yerdə olacağım. Mən mübarizəmizi sizinlə birlikdə davam etdirəcəm. Bizim mübarizəmiz haqq mübarizəsidir, dinc mübarizədir. Bizim gücümüz iradəmizdədir. Bizim gücümüz mənəvi gücdür. 300 nəfərə qədər polis mənim qabağımı kəsmişdi. Ətrafımı götürəndən sonra. Mən 300 nəfər adama neyəcəkdim ki? Güyə həmin o səhnəni quraşdırmasaydılar, məni o şəkildə aparmasaydılar, nə dəyişəcəkdi? 2 nəfər polis qolumdan tutub aparıb maşına mindirəcəkdim və hansı cəzanı istəyirdilər verəcəkdim. Amma bilirsiniz, təfəkkür tərzi fərqlidir. Orta əsr təfəkkürü ilə bizi idarə edirlər. Amma biz böyük ideallarımızdan vaz keçməyəcəyik. Azərbaycanı hüquqi dövlətə aparıb çıxaracağıq. Və bugün bildim ki, bütün məhrumiyyətlərə baxmayaraq, hədələrə, metronun bağlanmağı, bu qədər polisin küçələri bağlamağına baxmayaraq, bu qədər çoxlu sayda insan çıxıb şəhərin mərkəzinə, hamınıza minnətdaram, var olun, millətimizin fəxrisizsiz. Sizin kimi adamların çiynində hər bir millət var olur. Ona görə də açıq şəkildə sizlərlə fəxr etdiyimi demək istəyirəm. Açıq şəkildə etiraf etmək istəyirəm ki, sizlərin etimadı mənim üçün ən əzizdir. Var olun bu etimadınız üçün və mən də gördünüz ki, hətta bugün həyatın bahasına, orada saniyələrdən söhbət gedirdi, həyatın bahasına belə o etimadı doğrultmağa çalışdım. Mübarizənin böyük mərhələsi hələ qabaqdadır. Biz nə demişdik? 19 oktyabr böyük bir başlanğıc olacaq. Biz deməmişdik ki, 19 oktyabrda biz çıxacaq və azad olacaq. Biz demişdik ki, bu bir başlanğıc olacaq. Və mən əminəm ki, bu bir başlanğıc oldu. Azərbaycan hakimiyyəti də anladı ki, daha əvvəlki qaydada idarə edə bilməyəcək. Onun qarşısında artıq haqqını, hüququnu dərk eləmiş bir millət var, fədakarlığa hazır olan bir millət var. Xalqımız öz gücünə inandı. İndi biz orada 10 min, 20 min, bilmirəm, 5 min nə qədərdirsə, mənim hələ xəbərim yoxdur. Əgər nəsə yanlışım varsa üzrlü bilim. Amma hər halda xeyli adam olub. Amma ondan biz 5 dəfə artıq da ola bilərdik. Ola bilməzdik mi, əziz həmvətənlər? Açıq danışaq. Bu 10 milyonun, yaxşı Azərbaycanda yaşayan 7 milyonun nə qədərin haqqı, hüququ tapdalanır. Siz elə bilirsiniz ki, mən bu işgəncələrə məruz qalan yeganə adama, məni tanıyırsınız, ona görə xəbəriniz oldu. Və o işgəncələrlə ölənlər oldu. Onlar öldülər.
Ben ölmedim ki. Ama öldüler. Bu ülkede işkence ile adam öldürülür. Bu bizim için yeterli motiv değil mi? Hamılığa mübarizeye kalkmağa. Bu ülkenin servetleri vahşicesine dağıdılır. Yeterli motiv değil mi? Daha kütlevi şekilde mübarizeye koşulmağa. Bu ülkenin insanı, vatandaşı sayılmır. Siz neçə ölkə tanıyırsınız ki, orada müxalifət lideriyle belə rəftar edirlər. Tapa bilirsinizmi belə bir ölkə? Bəli, bir neçə ölkə var ki, orada ümumiyyətlə müxalifət yoxdur. Amma onlar müəyyən mənada səmimi şəkildə etiraf ediblər ki, biz oyun oynamırıq və heç bir müxalifətə də imkan vermirik. Şimali Koreya kimi, Türkmenistan kimi. Amma müxalifət olan heç bir ölkədə müxalifətin rəhbərlərindən biri ilə belə rəftar edilmir. Bu mənə təkcə hörmətsizlik deyil ki, bu bütövlükdə xalqımıza hörmətsizlikdir. Mən utanmıram ki, alnımdakı, başımdakı altı tikişlə sizin qarşınıza çıxmışam. Qoy bunu mənə eləyənlər utanıb yerə girsinlər. Onların üzündə bu damğa qalacaq. Mən bilmirəm bu tikişlərin yeri mənim alnımda qalacaq, qalmayacaq. Amma bugünkü rəzalət, bugünkü hakimiyyətin alnında əbədi qalacaq. Hər zaman sağkən özləri dünyadan keçəndən sonra övladları bunun xəcalətini yaşayacaqlar. 21-ci əsrdə böyük ənənələri olan bir ölkənin böyük ziyalı potensialı olan bir ölkənin, vətənpərvər xalqı olan bir ölkənin müxalifət partiya sədri ilə belə düşməncəsinə davranışmı olar? Biz yaxşı görürük ki, Azərbaycanda əsirlikdə olan erməni əsirlərlə necə davranırlar. Ona görə mən onlara demirdim ki, mən erməniyəm, sizin əlinizə düşmüşəm. Mənə yaxşı baxardılar. Ona görə mən deyirdim ki, mən özümü Xocalıdakı kimi hiss edirəm. Mən Xocalıda hiss edirəm özümü. Və mən ölümün bir addımlığındayam. Mən bunu onlara dönə-dönə deyirdim. Beləliklə, əziz həmvətənlər, məncə xalq olaraq bir sınavdan keçdik. Məncə, mənim məlumatım az ola bilər, heç nədən xəbərim yoxdur. Amma məncə, bugünkü hadisə sizin özgüvəninizi artırmalıdır. Nə zaman Azərbaycan xalqı şəhərin mərkəzində belə kütləvi şəkildə bütün bu həbslərə, təhdidlərə baxmayaraq hökuməti bu şəkildə iflic edib, öz sözünü deyib, şüarlarını səsləndirib. Bu həddindən artıq olubsa da uzaq zamanlarda olub. Mən bilmirəm indi, əvvəl olan aksiyalarla müqayisədə daha böyük mü olub? Aldığım ilkin məlumatlara görə daha böyük olub. Deməli, ölkədə bir şeylər dəyişir. Özümüzə inanmalıyıq. Özümüzə inanmalıyıq. İstəyəndə bacarırsan. Bu günləri səhər saat 11-dən mənim evim mühasirədə idim. Bloka və pilekənə qədər gəlib çıxmışlar. Jurnalistləri mən ora çağırmasaydım, ümumiyyətlə evdən çıxa bilməyəcəkdim. Bilirsiniz planları nə idi, birinci planları? Bəlkə də mən fikirləşirəm ki, mənə qarşı aqressiyada bununla rol oldu. Deməli, iki gündür, əziz həmvətənlər, biləsiniz, mənim Facebook səhifəmi ələ keçirməkdən ötürü çox güclü hacker hücumları həyata keçirilirdi. Mənim yaxın çevrəm bilir bunu. Səhifəni ələ keçirmək mümkün olmadı. Onda saxta səhifə düzəltdilər və mənim adımdan mitingin təxrə salındığı haqqında məlumat verdilər. Mən dərhal o məlumatı təkzib etdim. Ondan sonra gördüm ki, blokun ağzına qədər, daha doğrusu hətta liftin ağzına qədər və pləkəndə mənim öz mərtəbəmə qədər gəlib dolublar ki, yəqin ki, planları bu idi ki, məni evdən bayra çıxmağa qoymasınlar. Çünki məni həbs eləmək istəsəydilər, gəlib qapının zəngini basardılar. 5 metrə qalmışdı qapının zəngini çalmağa. Deməli, məncə bunların planı belə olub ki, Əli Kərimli güya mitingin
ləğv olunması haqqında elan verib və mitingə də getməyib. Gəlib dursunlar qapımın ağzında, məni heç yerə buraxmasınlar və adı da olsun ki, Əl-Kərimli mitingə gəlmədi. Mən bu planı pozdum. Vəziyyəti bilən kimi Facebook səhifəmdən müraciət elədim, jurnalistləri dəvət elədim. Ondan əvvəl burada 3 nəfər jurnalist həbs olunmuşdu, amma daha çox sayda jurnalist gəldi və məni buraxdılar. Mən bu adamların məntiqinə təəccüb eləyirəm. Məni jurnalistlərin qabağında buraxmaq güya o idi ki, bunlar indi demokratiya oyunu oynayırlar da. Jurnalistlər olmasaydı buraxmayacaqdılar, qapıları tutub saxlayacaqdılar. Amma jurnalistlər gəldi, buraxdılar. Bəs yaxşı bu, demokratiya imitasiyası nə idi? Sonradan mənə qarşı olan vəhşilik nə idi? Bu adamlar ümumiyyətlə bilirlərmi nə istəyirlər? Bu adamlar ümumiyyətlə atdıqları addımların məsuliyyətini dərk edirlərmi? Mənim heç bir şübhəm yoxdur. Sizin mövqeyinizdən xəbərim yoxdur. Heç bu saat efirdə nə qədər adam olduğunu da bilmirəm. Amma mən əminəm ki, Azərbaycan xalqı bu gün baş verənləri dəftərinin bir yerinə yazdı. Mən əminəm ki, Azərbaycan xalqı bu gün baş verənlərin hesabını bu hökumətdən istəyəcək. Mən inanmıram ki, bu gün baş verənlərə görə hökumət bircə nəfər də tərəfdar qazandı. Amma mən inanıram ki, bu gün 10 minlərlə azərbaycanlı özünə söz verdi. Yetər artıq dedi. Biz bu rəzaləti durdurmalıyıq dedi. Ona görə də ən pisi budur ki, bizi idarə edənlərin necə düşüncəsini heç kim tuta bilmir. Bu adamlar ümumiyyətlə düşünmürlərmi? Bu adamlar ümumiyyətlə dünyanın gedişatından, xalqın ovqatından tam mı xəbərsizdirlər? Etdiklərinin hamısının vəziyyətlərini daha da pisləşdirdiyini anlamırlarmı? Ona görə də hesab edirəm ki, ən böyük Azərbaycanın problemi hal-hazırda ölkəni bu feodal təfəkkürlü, müəyyən hallarda hətta nə etmək istədiyini axıra qədər anlamamış qrupun idarə etməsidir. Bu adamlar təkcə Azərbaycanın, azərbaycanlıların əleyhinə addım atmırlar. Bu adamlar özlərinin də əleyhinə addım atırlar. Bilirsiniz, artıq hərəkətlərində heç bir məntiq yox, heç bir rasionallıq yox. Mən bu addımı atacam, mən nə qazanacam yox. Əziz vətəndaşlar, vətən, millət, Qarabağ təhlükədədir. Belə bir idarə etmədən biz qurtulmalıyıq. Qorxunun əcələ faydası yoxdur. Qorxaqlar 100 dəfə ölür, cəsurlar 1 dəfə ölür. Toparlanmaq lazımdır, güclü olmaq lazımdır, dinc mübarizə aparmaq lazımdır. Baxın, bütün bu başıma gələnlərdən sonra yenə dinc mübarizə deyirəm. Dinc mübarizənin alternativi yoxdur. Mən özümə söz vermişəm ki, şəxsi qəzəb və qisas hissimə heç vaxt meydan verməyəcəm. Hər şey Azərbaycan xalqı üçün ediləcək. Azərbaycan xalqı ən layiq, yaxşısına layiqdir. Biz buna nail olacağıq, çox qalmayıb. Özümüzə daha çox inanmalıyıq, daha yaxşı təşkilatlanmalıyıq, daha çox insanı Azərbaycan naminə bir araya gətirməyi bacarmalıyıq, yaxşı təşkilatlanmalıyıq, bir-birimizə bayaq olmalıyıq. Heç olmasa ölkədəki mənəvi birlik mühitini saxlamalıyıq. Bütün bu zorakılıqları edənlərə birlikdə öz nifrətimizi ifadə eləməliyik. Təkcə mənə qarşı olanlara yox, Babək Həsənliyə qarşı olanlara, Nardaran məhbuslarına, Gəncə məhbuslarına olanlara qarşı, hamıya qarşı, onların hamısı bizim övladımızdır. Mən heç işgəncə görən kimsədən özümü ayırmıram. Adsız, sansız, bugündə heç adını unutduğumuz neçə-neçə rayonda işgəncələrdən ölmüş. Mən bugün gördüm necə olurum. Mən onu bugün gördüm necə olur. Söhbət 3-5 saniyədən gedirdi. Və bugün indi Azərbaycan hökuməti düşünsün, nə ilə qarşılaşacaqdı? Mən inanmıram ki,
Eğer böyle bir səfeh iş görsəydilər, Azərbaycan xalqı bunu bu hökumətə bağışlayardı. Ve bunu açıqla demək istəyirəm, əziz həmvətənlər. Mən təkrar-təkrar deməyəcəm. Ama bugün yeridir. Təkrarlayıram. Bəli, mənim canım bu millətə fəda. Ama mən bu yolda ölsəm, növbəti belədir tədbirlərin birində. Onu bu hökumətə bağışlasaz, haqqımı halal eləmirəm. Azərbaycan xalqı onun yolunda mübarizə aparan heç bir övladını unutmamalıdır. Baxın, mən bu vəziyyətdə çalışıram ki, mütləq Babəki yada salım. Nardaran məhbuslarını yada salım. Tərtərdə bizim o igidlərimiz, ölümündən sonra bəraət almış şahinlərimiz, aprel qəhrəmanlarımızı yada salım. Necə dözmək olar ki, sən vətənin qəhrəmanı olasan, aprel döyüşlərinə görə təltiflərin ola, sonra səni işkəncə ilə öldürələr və sonra da evinə bir məktub göndərirlər ki, bağışlayında bir səhvli oldu, öldürdük. Belə dövlət mi olur? Bu dövlətdir mi? Onu biz dövlət eləməliyik. Biz işte səylərimizlə dövlət eləməliyik. Amma heç bir halda qəzəbimizə, kinimizə, qisas sistemimizə meydan verməməliyik. Dinc mübarizə müstəvisindən çıxmamalıyıq. Bu millət bir gün mütləq sivil dövlətlər ailəsinə qovuşacaq. Hər birimiz özümüzə sual verək. Onu biz etməsək kim edəcək? Hər birimiz o sualı özümüzə verək. Onu biz etməliyik. İndi etməsək övladlarımızın üzərində qalacaq. Biz buna razıyıq mı? O vaxta qədər həyatımız çeynənəcək. Buna biz razıyıq mı? Onu gördü, əziz həmvətənlər, toparlanın. Bugün yəqin ki, çox sayılı həbslər olub. Bu adamları diqqətdə saxlayacağıq, siz də saxlayın. Ola bilsin ki, bilmirəm, mənim qədər, bəlkə biraz az, biraz çox, işkəncə, fiziki zorakılıq görənlər də olur bugün yəqin ki. Onları da diqqətdə saxlamalıyıq. Hamımız birimiz üçün, birimiz hamımız üçün. Bütün məhrumiyyətləri də paylaşmalıyıq, olan uğurlarımızı da paylaşmalıyıq. Bir yerdə güclüyük, birliyimizi qoruyub saxlamalıyıq. Heç bir halda özgüvənimiz sarsılmamalı.